Necəsiniz? Ümid edirəm ki, yaxşısınız dostlarım. Bu gün nə edirik? Yəni YouTube'a təzə başlamışam. Yəni bu gündən sonra videolar daha çox gələcək. Yəni YouTube'a başlamışam. İnşallah böyük bir nəticə alarıq. Kanalıma abunə olursunuz, like atırsınız, bildirişləri açırsınız belə videolardan xəbərdarlıq olmaq üçün. Dostlarım, bu gün nə edirik? Bu gün yalnız qurd oynayırıq. Yəni HC-də də kahramanıq, bir dərəcədə də. Yəni belə-belə dostlar, gedirik yalnız qurda. Dostlar, bu arada Adventure serverində açdım. Yəni aça bilməyənlər varsa mənə kommentariyada yazsın, kömək eləyərəm, aça bilərik, problem yoxdur. Yəni dostlar, gedək yalnız qurd oynayaq görək. Bu arada dostlar, telefonuma format gəlirdi. Yəni daha atdılar format, amma şeylərdən də hesabım gedir dadca qala. Hayır dostlar, mənim telefonumu format atdılar, hesabımı da çaldılar yəni. Neynir ala? Dostlar, bu arada format atandan sonra bütün ayarlarım da silinib. Ona görə oynayamayacağım. Yəni sizə görə video çəkəcəm. Oo dostlar. Full da. Ayarlar budur dostlar. Hani bu hassasiyet. Gedək görək nə edirik. Dostlar, kanalıma abunə olub like atmayı unutmayın. Bildirişləri də açın ki, yəni belə videolardan xəbərdarlıq olacaqsınız. Açıq ver görüm. Oo dostlar, az bir şey qalmış da. Oy. Oy. Eləmə. Vay, buna bax, boşa vurmadı la. Yox, qumbara atmayacağım. Belə bu qumbaranı atacağım. Kesin tamam. Sən özün önündə dostlar, qatıqdır bu uşaq. Kimdirsə qatıqdır özümün. Gecərək pətənəyə oxşayır. Ay belə eləmə. Oo dostlar, bu nədir? Kafa getmədi amma bedənə bir dənə vurdu, öldü. Canı az idi də yəqin ki. Ben bunu aynı çəkək. Dostlar, yəni bildiyiniz kimi mən silahım AVM-dir. AVM-ni aldım əlimə üstüdə. Sənin həyatın yoxdur AVM mən alan kimi əlimə. Baba. Oyda oyda. Oy tutmadı. Oy bu nədir? 117 girdi aha. Bala, estağfurullah. Estağfurullah. Bu neyini estağfurullah. Yat görmeye. Ne dostu. Dostlar, görürsünüz yəni. Qaqamız neyini də burada. Sizin üçün əziyyət çəkir. Bir dənə abunə olun. Oradan da bildirişləri açın. Kanalda abunə olun. Like əysi eləməyin də. Oya. Aha. Uzaq başı sən 150 qoyarsan da. Ondan sonra da başa çıxanmarsan da. Dostlar, bu arada yerimdə dayanacağım. Biraz video geçsin. Yəni 4 dəqiqədə uzun çəkirik. Yəni 4 dostlar, 4-4 eləsin, yəni 4-3 eləsin. Apararıq, oynayarıq. X-im 8. Bir dərəcə oynayırıq, yazıq uşaq. Yetim. Yetim, yetim. Yetim. Gəl bunu da oynayaq dostlar, bundan sonra birini də başlayalım. Vay, vay, nə silahla oynayıram mən səninlə. Xəssiyəm Allaha. Tıt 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 tıt. Ya bu bir dərəcə oynayır ya mənim üçün. Tıt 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 tıt. Добрый. Let's go. Dostlar, kanala abunə olursunuz, bildirişləri açırsınız, like atırsınız. Birini də başlayaq dostlar. Botun keçəsiydi o bir dakika. Fora yoxdur dostlar, fora yoxdur qaqa. Oo, ərəbə oxşayır sən. Bu kimdir? Bu nə oldu? Dostlar, ərəb dildimi, nə dildimi bilmirəm. Oxuyanınız varsa, bilanınız varsa baxın. Yer, komentarda yazarsınız. Bota baxsan. Sən hara gəlsən qaqa mənim üstümə? Mən girmirsən, botsan, nəsən? Hı? Qaqa, mənim üçün problem yoxdur qaqa. Botsan, nəsən, bilmirəm. Axırı oyunumu oynayıram ala mən. Bana bak, deyim. Sən nə edirsən də? Sən lazımdır mı qışda marojna? Nə edirsən ala? Sən qaqa, sən özün benim yaşayışın seriozdur yeri. Azər də deyil ki, yəni biraz mütləşək oynayaq. Azərlər bizim ürəyimizdir. Yəni Rusiyadan Azərbaycana salamlar deyirəm mən buradan. 6 dəqiqə deyir video çəkirik. Ay, oynayacaq. Oy, Ano, pətə gəl. Ay! Eləmə. Dostlar, bax, belə şey olmaz xala. 32 canı var hala. Ey. Dostlar, belə bir şey olmaz da. Dostlar, bu arada Rusiyada çox külək var, soyuqdur. Pətənəyə basan. Ona bax. Nə eləyirsən də? Ha, lesko bilə. Nə eləyirsən də? Mən belə, sən belə, əsgər belə, zabit belə. Nə. Deagle'dan ikili pompa. Deagle'dan ikili. 6 atan seçdi ya. Allah boyu yerə soxum. Belə də yaxşıdır yəni. Dostlar, abunə olursunuz. Bax, 2 dəqiqə gözləyirəm. Buradan abunə olun. Bax, 2 dəqiqə gözləyirəm. Yəni, 2 saniyə gözləyirəm. 1, 2, 3. 3 saniyə elədim sizin üçün. Botun keçəsidir dostlar. Bu nədir ala? Bu neyinir ala? Neyinir ala? Neyinir ya bu? Dostlar, bu arada keçən dəfə erməni dünən idi. Ha, girmişik, yalnız qutlu. Yalnız qutlu deyirəm. Bur dərəcə eləyik, bur dərəcədə. Bilmirəm axı erməni deyil. Gəldi takma dünyadan gəldi, dünyadan. Çağırdım, deyim ki, dostlar səsini açsın da, səsini açmadı bu. Gəldi, səsini açmadı. Deyim ki, atqırıt mikrofon armeni. Yəni aç səsi. Ha, bu da açmadı. Deyim ki, pidaraz, yəni belə dedim. Ha, ondan sonra açdı. Dedim ki, gəl versin. Yəni bununla qırışdıq. Nə qədər sözlər dedim, yəni burada demirəm, cəmaatın anası bacısı baxır. Yəni gəldi. Dedim ki, şey, nədir? Davay aydın komnatı 1 vs 1 ataq. Deyir ki, bot bilə. Deyirəm ki, botam gəl də VS-yə. Gəl görüm, əlivə verirəm, vermirəm də. Bir də gördüm ki, oyundan çıxdı. Oyundan çıxdı, mən də bunu pazladım da nəyi varsa da. Bu da ki, bot kimi indi. Bunu pazladım, yenə gəldi, VS-yə gəlmədi. Dostlar, videoda qoymuşam, baxa da bilərsiniz. Çıxdı oyundan, yəni internet yazıb getməmişdi. Yəni özü çıxdı oyundan, Armeniya adı da var idi orada. Yəni belə dostlar. Belə şeylər. Oo, uf dostlar, axırıncı kafanı sizin üçün haqqında dostlar. Yəni axırıncı kafanı şəxsən mən özüm yox, sizin üçün atdım. Dostlarım, bax, oradan kanala abunə olursunuz, like atırsınız, bildirimləri açırsınız, yorum yazırsınız, istədiyiniz qədər. Öpürəm sizi, salamat qalın dostlarım.